olacağıq. Odur ki, mən təbrik eləyirəm bütün yeni kualifikasiyalarını açmış liderlərimizi. 2021-ci ilin 14-cü kataloqunun nəticəsinə görə 51 yeni direktor statusu açılan liderlərimiz vardı və qarşılığında Azadov Rövhşan, İbrahimova Ruhiyə və Sadıxova Nigar, Sayilova İghamə, Fəxməzova Mətanət, Mürsalova Nərmin, Ələkbərova Aygün Beybulayeva Gülbəniz, Əlizadə Rəsul, Yusibli Yavər, Mənsimova Sabina, Seyidova Kamila, Nəssirova Günel, Musayeva Jala, Abdullayeva Pərvin, Həsənova Ülviyyə, Nəbiyeva Leman, Salahov Ramil Suvarova Khumar, təbrik edirəm bütün yeni direktor statusunu açmış liderlərimizi və mən davam edirəm. Bayramova Saidə, Əliyeva Ramilə, Hidayatov Seymur, Mustafaeva Təranə, Hüseynova Nuray, Əsədova Sonan, Qarayev Yaqub, Mikayilzadə Nigar, Qədirova Pyarva. Mama. Evet. Çok beğendim o soyadı. İsa Balzade Medine Hanım'ı bir daha da yürekten təbrik edirəm. Ve her bir kese təbrik edirəm. Bu son değil. Mən elə devam edirəm. Abbasov Elbrus, Məccidov Nijar, Səmədova Ruhangiz, Cəfərova Əfsanə, Buniyeva Vüsalə, Ələskərova Turanə, Cəfərova Şüküfa, Məmmədova Rəyya, Guliyeva Şamama, Chuqayeva Şəmsiya, Pirverdiyev Kənan, Kərimova Nigar və bizim daha üç direktorlarımızı ürəkdən təbrik edirəm. Məmmədiyeva Əfsanə, Zamanova İlker və Hüseynli Ayşə. Budur Fabrik Azərbaycan şirkətinin 2 həftəlik kataloqunda 2021-ci ilin 14-cü kataloqun nəticəsinə görə 51 yeni direktorumuz. Budur bizim nəticələrimiz, budur bizim uğurumuz, budur bizi digərlərindən daima fərqli edən nəticələrimiz. Bir daha sizi ürəkdən təbrik edirəm, hər birimizi Uğurlarınız bol olsun. Bunda dayanmıyasınız, ancaq irəli gedəsiz. Bunun üçün sizin irəlidə hələ nə qədər aksiyalarınız var? Bunun üçün sizin nə qədə imkanlarınız və gözəl məhsullarımız və marketinq planımız var. Uğurlar hər birinizə və biz davam edirik. Beləliklə qarşılıq baş direktorlarımız Məmmədovlar, Elmira və Şahin İlyasov və Sadət Vaqtiyeva Pakizə, Məmmədova Şəbnəm, Əliyeva Svetlana, Səliyova Təranə, Fabrik Azərbaycan şirkətinin yeni baş direktorları kualifikasiyalarını açmış 14-cü kataloqun nəticəsində görə davam edirik. Talubova Gülnas, Balabəyeva Sevinç, İsmaylova Saidə, Əskərova Günay, Mustafaeva Nərmin Abdulova Fergane, Ezimova Sevda. Təbrik edirəm sizləri. Baş direktor statusu mənim ən sevimli statuslarımdan biridir, çünki bu artıq direktor deyil, direktordan daha yüksək gücə malik olan insanlardır və onlar elə nəticələri ilə bizlərin hər birimizi sevindirəcək, başımızı uca edəcəklər. Amma biz davam edirik bələkliklə qarşılıyıram. Xəbərliq Azərbaycan şirkətinin yeni rütbələrini açmış daha 3 baş direktorumuz Kərimova, Xəyalə, Məmmədova Aysel və Əyubova Aygün. Təbrik edirəm hər birinizi. Can sağlığı arzu edirəm. Arzu edirəm daima belə məqsəd yönlü olasınız. Arzu edirəm daima bax belə fürsətinizi heç vaxtı buraxmayasınız və hər bir idi fürsətdən, həyatın bəxdiyi fürsətindən istifadə edəsiz. Uğurla ən yüksək zirvələrə pillə-pillə inşallah qalxasınız. Uğurlar hər birinizə. Bir daha da bizim kvalifikasiyalarını açmış direktor və baş direktorlarımızı ürəkdən təbrik edirəm. Uğurlar hər birinizə. Uğurlarınız davamlı olsun. Ən azı biz sizinlə fəxr edirik. Bu çox gözəl bir nəticələrdir. Davam edirəm və böyük qürur hissi ilə artıq mən sizlərə